Və bu yaxınlarda federasiyalarda və eyni zamanda Gənclər və İdman Nazirliyində baş vermiş dəyişikliklər əminəm ki, həm idmançılar, həm idman ictimaiyyəti tərəfindən yüksək qiymətləndirilir, çünki nəticələr göz qabağındadır. Çünki idmana cavabdehlik daşıyan qurumlar idmançılarla daim bir yerdə olmalıdırlar. Hər bir idmançını tanımalıdırlar, onun problemləri ilə məşğul olmalıdırlar. Və hal-hazırda edilmiş dəyişikliklər nəticəsində mən görürəm ki, nəticələr də var və olacaq. Və əsas odur ki, Azərbaycan idman ictimaiyyəti elə mütəşəkkil qüvvə kimi bir nöqtəyə vursun. Hər zaman bu diqqət mərkəzində olan məsələ idi ki, Milli Olimpiya Komitəsi, Gənclər və İdman Nazirliyi, federasiyalar, klublar, idman cəmiyyətləri bir nöqtəyə vursunlar, komanda şəklində fəaliyyət göstərsinlər və birlik olsun.